Röya Qarabağlı da Texnofest Azərbaycan festivalını izleyenler sırasındadır. Birbaşa bağlantıda onun da çatdıracağı məlumatlar var. Bir daha salam, salam Röya. Salam, bir daha hər vaxtınız xeyir olsun. Sizin mühteşem festivaldan, Texnofest 2022'den bir daha salamlayırıq. Qeyd edim ki, festival yine de coşkulu günlərlə, coşkulu anlarla öz fəaliyyətini davam etdirir. Bəli, bir neçə saat mı deyə, dəqiqə mi deyə, öncə qalib gələn nominasiyalar oldu. Gənclərimiz, müstəqilliyin gəncləri artıq öz fəaliyyətlərində, texnoloji yerliklərində də uğurlar əldə etməyə çalışır. Və bu baxımdan bu festivalın da rolu böyük əhəmiyyətə malikdir. Qeyd edim ki, bir neçə nominasiya üzrə həm birinci yerə çıxan Milli Aviasiya Akademiyasının Mocking Jay komandasının yanındayıq. Hansı ki, bu komanda planer müsabiqəsi üzrə də birinci yerə çıxıb. Eyni zamanda pilotsuz uçan aparatlar kateqoriyası üzrə də birinci yerə çıxıb. Hazırda Sərxan bəy bizə ətraflı məlumat verəcək layihə barədə. Mən Sərxan Ağdadaşov, Mocking Jay komandasının kapitanıyam. Komandamız gördüyünüz kimi iki layihə üzrə birinci yer tutub. Bu bizim birinci layihəmiz planer layihəsidir. Planer layihəsində biraz misiya sadədir, sadəcə uğurlu formada onu yığmaq lazımdır və verilən koordinatlar üzrə uğurlu eçiş edərək uğurlu eniş etmək lazımdır. Aparat nə kimi xüsusiyyətlərə malikdir? Sadəcə aparat uçan kanat sistemində yığılmışdır. Bunun deməli ağır hava şəraitinin dayanıqlıdır. 8 kilo qədər yük qaldıra bilər, 3 dəstə havada qala bilər. Bizim ən əsas belə deyək, daha çox vaxt sərf etdiyimiz misiyalardan biri də pilotsuz uçuş aparatı layihəsidir. Burada bizim təqdim etdiyimiz layihə Anabala konsepsiyası adlanır. Burada və yaxud məsələn mərmi daşıyan dron kimi adlandırmaq olar. Bu dronun əsas missiyası yerdən koordinatlar verilir. Avtonom şəkildə həmin koordinatlar üzrə hərəkət edir və son koordinata çatdıqda mərmini atıb geri qayıdır. Daha belə deyək, geniş missiyamız isə ana dronun altından buraxdığı belə balaca dronlardan ibarətdir. Bu dronların əsas missiyası ilk öncə məsələn radio dəstək olmayan ərazilərdə və yaxud GPS problemi olan ərazilərdə səpələnərək öz şəbəkəsini qurmasıdır və bu şəbəkəni quraraq əlaqə keçmək istəyən əskərlər və yaxud digər uçuş aparatları üçün radio dəstək sağlamaqdır. Sərxan, bax bu layihə üzrə, bu ixtiralarınız üzrə qalib gəldiniz. Ölkə başçısı, eyni zamanda Türk Cumhuriyyətinin başçısı tərəfindən mükafat aldınız. Hansı hissləri keçirirsiniz? Yəni, həqiqətən çox inanılmaz bir hissiyatdır. Yəni, bunun sözlərini də ifadə etmək olmaz. Yəni, biz gənclərin, biz bir vaxt yəni, sadəcə xəyal quraraq yaşayan gənclər idik, amma bu layihələrə başladıq və elə şəxslərin qabağına, belə deyək, işin gözünə çıxmamız, yəni, həqiqətən sözlərlə ifadə olunmaz bir imkandır, bir şansdır. Yəni bu bizim gələcək layihələrimiz üçün belə deyək, böyük addımdır. Artıq böyük növbəti layihələrdə daha həvəslə işləyəcək və bilər əmin olacaq ki, bizim layihələrimiz həqiqətən də bu ölkədə qiymətləndirəcək. Sənin elə qrup üzvlərin, yəni komanda şəklində işləyirsiniz. Sizin də rəylərinizdə Allah mükafatlandırıldınız, səhnəyə çıxdınız, mükafat aldınız. Hansı hissləri keçirsiniz bizdən bölüşdürüz? Təbii ki, çox mükəmməl hisslərdən biri idi. Çünki cənab ölkə başçısı ilə görüşdük biz, həmçinin Türkiyənin ölkə başçısı və Nobel mükafatçısı olan Aziz bəy ilə görüşdük. Bu inanılmaz böyük bir hiss idi bizim üçün və gələcək kariyeramızda, gələcək uğurlarımız üçün də çox böyük bir motivasiya oldu. Çox sağ olun, təşəkkür edirəm. Bəli, biz demək olar ki, nominasiyalar üzrə öz qalibiyyətini, öz uğurlarını nümayiş etdirən bir qrupu göstərdik. Digər qruplarımızı da göstərməyə çalışacağıq. Digər əməkdaşlarımız da onlarla canlı bağlantılar eləyəcək. Bu gənc, parlaq gənclərimizi təbii ki, tanıtmaq hər birimizin borcudur və bu baxımdan da festivalın mahiyyəti çox mühüm əhəmiyyət kəsb eləyir. Eyni zamanda dediyim kimi, musiqilərində də, fonunda da qeyd olunduğu kimi sabahları kəşf edirik, səmaları fəth edirik. Bəli, biz gənclər olaraq səmaları fəth etməyə hazırıq. Buyurun, söz sizdədir. Daha ətraflı məlumatları digər efirlərimizdə verməyə çalışacağıq. Təşəkkür edirəm, çox sağ olun. Biz də gənclərimizə uğurlar arzu edirik.